bizim atamla özümə kömək istəyirəm. Mən bir gözüm 3% qürura çıxıram, bir gözüm 50%. Mən atamın da mədə bağırsamaq problemi var. Allah sizə kömək istəyirəm, bir də bizə kömək edin. Azər xalqından, qardaşlardan, bacılardan sizdən kömək istəyirəm. Çünki ümid qapım olmadığına görə heç bir qapını gedib oradan ümid istəyə bilmirəm, kömək istəyə bilmirəm. Sizdən kömək istəyirəm ki, mənim yoldaşımla oğluma kömək olasınız. Uşağım deməli körpəliyinin gözündən əziyyət çəkir. Həm çəpliyi var, həm zəifliyi var. Görməsi çox pis olur. Sağ olsun, yaxşı qardaş, açqısını düzəltdi, göndərdi, sınmışdı açqısı. Qalmışdıq belə bir ayda taxa bilmirdi açqını. Gözü lap zəifliyirdi. İndi istənlər də göndərib açqını. Taxır şükür Allaha, min şükür. Amma ki, müalicəsi qalıb, yoldaşımdır, 3 gündür yenə də tutur pürüstübləri. Həm təzi aşağıda, həm qanı demək olar ki, azalıb. Hökmən deyirlər ki, həkimə getməlidir. Amma maddi imkanım olmadığına görə onu həkimə apara bilmirəm. Sizdən xahiş edirəm, artıq dərəcədə. Nə olar, mənim yoldaşımla uşağıma kömək olun. Ümid yerim sizsiz, sizdən başqa ümid yerim yoxdur. Anam da yoxdur, rəhmətə gedib. Anam sağ olsaydı, bəlkə də belə olmazdı. Bilərdim ki, haradansa ümid qapısı açmağa yerim var. Amma ki, indi ümid yerim yoxdur. Düzdür, sosial yardım alıram. Amma ki, o da ancaq olur ki, uşaqlara əyninə, başına, məsələn, mağazaya ancaq çatır. Ancaq çatır, onunla heç cür imkan edib. Mən bir uşağımla yoldaşımın maliciyə heç cür apara bilmirəm. Xahiş edirəm sizdən artıq dərəcədə. Mənim səsimə səs verin. Xahiş edirəm. Mənim səsimə səs verin. Mənim bicanə qoymayın. Azəri xalqım, ümidim sizsiz. Sizdən başqa ümid gələn qapım yoxdur. Sizdən çox xahiş edirəm. Sağ olun.